Bakıda Azərbaycan Respublikası hökuməti ilə Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığının hökuməti arasında İqtisadi Əməkdaşlıq üzrə Birgə Hökumətlərarası Komissiyanın 4-cü iclası keçirildi. Azərbaycan Energetika Naziri Pərviz Şahbazov və Böyük Britaniyanın Dövlət Katibinin parlament nümayəndəsi, İxracat Naziri Graham Stewartın əmsədirliyi ilə keçirilən iclasda hər iki ölkənin müvafiq qurumlarının nümayəndələri onlayn formatda iştirak etdilər. Son illər ərzində Azərbaycanla Birləşmiş Krallıq arasında ticaret dövriyəsi ildən ilə artmaqdaydı. 2019-cu ildə 2018-ci illə müqayisədə ticaret dövriyəsi 34% artmış və 705 milyon ABŞ dolları təşkil etmişdir. Baxmayaraq ki, 20-ci ildə pandemiyanın təsiri altında bu ticaret dövriyəsində müəyyən qədər geriləmə olub dursa, amma bu 2021-ci ilin birinci rübündə artıq ticaret dövriyəsində böyük bir yüksəliş baş tutur və ilk rübdə 2,5 dəfə bizim ticaret dövriyəmiz artmışdır. Bu da təxminən 162 milyon ABŞ dollarından çox bir məbləğ edir. İclasda hökumətlərarası komissiyanın 3-cü iclasından sonraki dövrdə görülən işlər nəzərdən keçirildi. Azərbaycan və Böyük Britaniya arasında energetika, bərpa olunan enerji və enerji səmərəliyi, kənd təsərrüfatı, nəqliyyat, rabitə, ətraf mühit, təhsil, səhiyyə, turizm, mədəniyyət və digər sahələrdə mövcud əməkdaşlıq əlaqələrinin daha da genişləndirilməsi imkanları müzakirə edildi. Burada daha çox bərpa olunan enerji mənbələrinin ölkədəki inkişafına öz töhfəmizi verəcəyik və BP-nə yanaşı digər Birləşmiş Krallığın şirkətləri Azərbaycana təklif boyacaqlar və əldə etdiyi təcrübənə paylaşacaqlar. Demək lazımdır ki, eyni ilə də mən düşünürəm ki, biz Birləşmiş Krallıq olaraq yəni Azərbaycanın kreativ iqtisadiyyatına da önəm veririk. Çünki Azərbaycan bilir ki, istedadlarla zəngin olan bir ölkədir və bu istedadları ortaya üzere çıxartmaq çox önemli bir məsələdir və kreativ iqtisadiyyatın da inkişaf edilməsində Birləşmiş Krallıq iştirak edəcəkdir. Eyni zamanda tədbirdə Azərbaycan Respublikasının Prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin Elektron Hökumətin İnkişafı Mərkəzi ilə Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığının rəqəmsal hökumət xidməti arasında rəqəmsal hökumət sahəsində niyyət protokolu imzalandı. Sonda Azərbaycan Respublikası hökuməti ilə Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığı hökuməti arasında İqtisadi Əməkdaşlıq üzrə Birgə Hökumətlərarası Komissiyanın 4-cü iclasının yekunlarına dair protokol imzalandı. Hökumətlərarası Komissiyanın 5-ci iclasının isə 2022-ci ildə London şəhərində keçirilməsi barədə razılıq əldə olundu.